kanalımıza müraciət edən Sumqayıt şəhərində yaşayan şəhid Rahiq Babaevin həyat yoldaşı Aygun Babaeva üç övladı ilə birlikdə pis şəraitdə yaşadığını bildirir. Vətəndaşın sözlərinə görə o normal şəraitli evlə təmin edilmək üçün Sosial Müdafiə Nazirliyi başda olmaqla müxtəlif fəaliyyət qurumlara müraciətlər etsə də nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. Mən şəhid major Rahiq Babaevin həyat yoldaşıyam Aygun Babaeva. Rahiq e... On doqquz il vətənə qüsursuz xidmət edib. Xidmətinin 8 ilini Murov dağlarında qarın, soyuğun, şəraitsiz bir yerlərdə edib. Rahibin xidmətinin çox hissəsi postlarda keçib, ən çətin, ən ağır yerlərdə xidmət edib. Yəni bizlə normal rahiblə əlaqə saxlaya bilməmişik, nə də evə gələ bilməyib. İbrahim 3 aydan, 5 aydan, 7 aydan bir evə gələn bir adam idi. Məzuniyyətə gəlirdi onda da. Bizim haqqımız olan ev, şəhid ailəsinə düşən evi Dövlət Sosial Müdafiə Fondu bizə vermiş. Şəhid ailələrinə verilən ev iç sosial müdafiə fonduna verilib də onlar paylı evləri. Bizə ev verilmir. Biz dəfələrlə müraciət etməyimizə baxmayaraq, dəfələrlə hər yerə yazmışam, bütün dövlət orqanlarına müraciət etmişəm, buna baxmayaraq bizim ev haqqımız verilmir. Uşaqlarım, üç uşağım bir də mən bu şəraitsiz, nəmişli, rütubət olan bir evdə yaşayıram rahibin oboyda xidmətinin əvəzində bir evi bizə qoymurlar. İcra hakimiyyətinə, Dövlət Sosial Müdafiə Fonduna, Sosial Xidmətlər Agentliyi, onlar hamısına müraciət etmişəm. Dir evin adınıza ev var. Öz də evin kvadratı böyükdür. Buna görə bizə ev verilmir. 2012-ci ildə buranı ipoteka ilə almışdıq biz. O bir az hissəsi qalmışdı ödənişin. Onda Həyat sığortası olduğuna görə silib sığorta şirkəti sildi. İcra hakimiyyətindən heç nə deyir, o, onlar deyir ki, biz deyil, ev onu sosial müdafiə fondu verir. Burada biz bir dəfə getdiyiq qaynanamla kimiz getdik. Bizi güya qəbulda yazdı. Qəbulda da 10 gündə hələ heç bir qəbul olunmur. Zəng də vururuq, zənglərimizi götürən olmur. Dəfələrlə gəlib ıı, çəkiblər sosial xidmətlər agentliyindən işçilər. Burada sosial müdafiə fondundan işçilər Sumqayıtdan da gəlib çəkib aparıblar hamsı çəkib aparırlar, hamsı da bilirin nə vəziyyətdə yaşayırıq. Gəlib görüblərdən necə yaşayırıq. Buna baxmayaraq heç kim əp haqqımızı vermirlər bizə. Nəmiş, il, rütubət, hər gün kanalizasiyaya daşan bir evdə yaşayırıq. Əlbəttə çətindir. Üç uşaq, üçü də evmatizmadan əziyyət çəkir. Dövlətdən ancaq uşaqlara pensiya alırıq. Pensiya. Yoldaşımın maşından, xəstəlikdən pensiya alırıq, biz də şəhid pulu Baxın, bu şəraitdə biz şəhid ailəsi olaraq 3 şəhid övladını mən bu şəraitdə saxlayıram. Sosial ıı, xidmətlər agentliyi gəlib bu evi çəkib, amma bilmirəm bu evə onlar necə görəblərsə, bu şəraitdə yaşayırıq. As Evimizin vəziyyəti budur. Bu evə baxıb bizə eviniz var deyə ev verilmir. Buna da ev demək olarsa. Onun köməkçisi var idi Tahir Mirçin. O bizə zəng vurdu ki, hə biz bu məsələni ıı, nəzarətdə saxlayırıq, kömək eləyəcəyəm, amma heç bir xəbər də yoxdur. Heç bir köməkliy yoxdur. Ancaq məni aldaddılar. Artıq 1 ildir, 1 ildir heçsən, yəni bu evə nə təmir, nə heç nə olunmayıb. Yəni bizim indi ev haqqımızda Sumqayıtda bütün evlər paylandı şəhidlərə. Yenə də bizə ona baxmayaraq yenə də bizə ev verilmir. Yoldaşım bəli ölümündən sonra vətən uğrunda, Şəlbəcərin azad olmasına görə bir də Azərbaycan bayrağı ordeni ilə təltif olundu vətən qəhr müharibəs qəhrəman müharibəsi qəhrəmanı adı yazılsa da hərbi hissədən o ad ona verilməyib belə ki ona da mane oldular. Rahib baxmayaraqca qəhrəmanlıqla şəhid oldu. 27 sentyabrda başlayan müharibədə Rahib canavar postunu götürmüşdü. Rahibin silahı ə, silahdaşları var. Bəli, onlar gəlib bizə tanışıblar hər şeyi. 3 gün orada ac, sus, yaralı halda qaldı. Postu əldən vermədi. Şəhid oldu. Sentyabrın 30-da ikinci dəfə yaralanaraq şəhid oldu ə buna baxmayaraq rahibin haqqı olan onun layiq olduğu adda ona verilmədi. Rahibin 19 illik xidməti ən çətin, ən əzablı yerlərdə etdiyi əziyyətli xidməti heç nə, heç bir şey oldu. Onun heç bir qiyməti, onun heç bir əziyyəti qiymətləndirilmədi. Şəhid ondan sonra bizim evə çox adamlar gəlib. Mən demirdim, mən, çox mən ilə problemlərim deyəmişəm, amma özləri görürdülər nə vəziyyətdə yaşayır. Dediləyimiz də olub, əlbəttə ki, icran işlərinə demişik, başqa deputat da gəlib bizim evi görüb. Yəni bu evi çox adam görüb, nə vəziyyətdə olduğunu, amma he heç biri də kömək eləməyiblər. E heç bir cavab gəlmir bizə. Bizə e mən mənim yeganə bu dəqiqə ən çətin olan problem ev problemidir. Ev də verilmir. Niyə haqqımız verilmir? Nəyə görə mənim uşaqlarım bu şəraitdə, bu pis vəziyyətdə yaşamalıdılar? Onların atası bunun üçünmü canını qoydu ki, uşaqlar bu vəziyyəti çəksin? İki uşağım Bakı şəhərində oxuyurlar. Mən hər gün Sumqayıtdan Bakıya Taksi ilə aparıb gətirirəm. Maddi həm də ki yol baxımına da bizim üçün çətindir. Bununla bağlı da müraciət etmişəm, heç bir köməklik yox olub. E, mən burdan ancaq dövlət başçısına müraciət edirəm, çünki heç bir məmur bizim işimizə baxmır. Mənim yeganə müraciət edəcəyim adam dövlət başçısıdır, Mərhəban xanımdır. Çünki bizim haqqımız olan nə ev, nə də ki rahibin qəhrəmanlığı göstərilməsinə baxmayaraq, onun layiq olduğu ad ona verilməyib. Mən bunun üçün ancaq dövlət başçısına müraciət edirəm. Çünki məmurlar heç bir baxmır. Mən burdan Sayil Babayevon deyərdim ki, o özü bu şəraitdə yaşaya bilərmi ki, mən üç şəhidin üç balasını bucür ölümə tərcil edirlər. Onların atası vətən uğrunda canından keçdi. Hamı rahat yaşasın deyə o şəhidlər canlarından keçdi, amma onun üç uşağını bu gün ölümə tərcil edirlər. Bucür şəraitsiz evdə ölümə tərcil edirlər olar. Mən, mən başqa heç nə istəmirəm, mən haqqımızı istəyirəm. Sosial Xidmətlər Agentliyinin işçiləri Hansı biri bu şəraitdə yaşayır? Hansı bir məmur bu şəraitdə yaşayır? Onların hansı bir uşaqları bu şəraitdə yaşayır ki, bizim uşaqlarımız da belə yaşamalıdır? Qeyd edək ki, kanalın 13 səsləndirilən fikirlərinə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazıram.